dostluğu için dostluğu dayak saklayan onlardı. Konsertin gününde ayak sallayan onlardı. Dostluğu için dostluğu dayak saklayan onlardı. Konsertin gününde ayak sallayan onlardı. Konsertin gününde ayak sallayan onlardı. Bagajlıkta diploma nak saklayan oğlandı. Bagajlıkta 100 milyon nak saklayan oğlandı. Bagajlıkta 100 milyon nak saklayan oğlandı. Korkudan düşmanı ayak saklayan oğlandı. Korkudan düşmanı ayak saklayan oğlandı. Her şey cihazıyla Qarabağ saklayan oğlandı. Zeyd deyilsən səgər sözünü tərif edemə. Haqqı görən yoktu əgər gözünü tərif edemə. Sən mənim üçün orkadaşla özünü tərif edemə. Səni qara pərlan baş ayak saklayan oğlandı. Səni qara pərlan baş ayak saklayan oğlandı. Bir sözün diyen kimi Xudayar hazırla. Dumanlı dağlarda solak saklayan olmalı. Dumanlı dağlarda solak saklayan olmalı.
ki bu dünyaya eyleme iştahı Sonra sen annen deren ne dürdü izahı Sonra sen annen deren ne dürdü izahı Her biz uşaklığından tanıyıp da Allah'ı Eşkide zülmette sıra sahmaya olandı Eşkide zülmette sıra sahmaya olandı Eksiyordur ki kişi karakterinde halis olan Siyordur ki kişi karakterinde halis olan Adam var kızıl bilesen yoklayasan biz olan Meşedir amu yaxşı bilir, bir əmoğlu vardı Mən getirib imana saxsaqlayan olmalı Mən getirib imana saxsaqlayan olmalı Balaəliyə dimiziyəm nə zülmə oğlandı Balaəliyə dimiziyəm nə zülmə oğlandı Onun işi iddianza nəfəsi bir candı Onun üçün rəşad olmasın, obrı da orxandı Onun üçün rəşad olmasın, laf baba orxandı İşini biləndi, həmşə yaxsaqlayan olmalı İşini biləndi, həmşə yaxsaqlayan olmalı Atövbə edən insanı Allah özü əhd etdi Erməli deyməklə bizə çox yekə səhv etdi Salam qazilərimizə, erməliləri məhv etdi Kəsim ciblərində qulaq saxlayan olmalı Kəsim ciblərində qulaq saxlayan olmalı O elə düşünlər qanaza saxlayan olmalı Ağılının dərdi buluyor, ahlarlarla bölüm Almalı əli yağı neydir, qaymaqlarla bölüyüm Kərim meşədi ilə sınaq saxlayan oğlandı Meşədi ilə kərim ilə sınaq saxlayan oğlandı Stol üstü ləzətli meyxana deyən sardı Cahil öşbatanda yasam almayıram sardı Ağarzalı tanımadım, saçlar ağaq vardı Ayəli bu meysin ərək saxlayan oğlandı Bu həmən o meysin ərək saxlayan Zafasda bir üstü uzaq saxlayan oğlandı Zafasda bir üstü uzaq Həyəm belə qırğı nəyəsiz, xoşlamısız giz-giz Biri pərbizdir, biri sən xoşlamısız giz-giz Mən kişiyəm, mən kişiyəm, başlamısız giz-giz Köməm atan balqabar saxlayan oğlandı Kişi başını zilbədə daxsaqlayan olmalıdır Kişi başını zilbədə daxsaqlayan olmalıdır Kişi başını zilbədə daxsaqlayan olmalıdır
soraq saxlayan oğlandı. Bizdə də hamısı səs soraq saxlayan. Ya ölürüm mən kəsərəm qan, bala ölürüm mən gələydi kəsim bugün sözünü. Mən gələk Orxan qaraşım bugün deyim düzünü. Mən dedim ki, altağlı maydaqaş özünü. Rətməsi bizlərdən uzaq saxlayan oğlandı. Rətməsi bizlərdən uzaq saxlayan oğlandı. Mən yalan deyəm öz payından yanar səhərlərdə. Allah mənə ruzu verib, sənət verib həm də. Çox oğlum Orxanı illərdir ki gündəmdə. Təşəbbürü özünə yasaq saxlayan oğlandı. Təşəbbürü özünə yasaq saxlayan oğlandı. Allah həmin insana cənnətdə verər yerini. Kim Allah qonağına yataq saxlayan oğlandı? Kim Allah qonağına yataq saxlayan oğlandı? Qoy elə düşünlər qanacaq saxlayan oğlandı. Qoy elə düşünlər saxlayan oğlandı. Qoy elə düşünlər qanacaq sitirli balaca. Qoy elə düşünlər qanacaq saxlayan oğlandı. Bulaq saxlayan oğlandı. Şəhidlərin ağına bulaq saxlayan oğlandı. Hər Orxan Şuşa Fatihidir, hanı o ayağa dursun. Orxan Şuşa Fatihidir, hanı o ayağa dursun. Adaşı olsun, bir şirin meyxanalar qursun. Dostunu yırtır kamerə, dostunu dost vursun. Dostunu dostlayı şapalar saxlayan oğlandı. Başqa imtihan duyuraz etsin. Ələkbər də elə zəyif oğlan duyuraz etsin. Orxanı TikTokda oyasaq deyən onlar. Orxanı TikTokda oyasaq deyən onlar. Hə, bu Orxan da sözlü deyir, gör necə dərdişi var. Bu Orxan da sözlü deyir, gör necə dərdişi var. Meyxana peşkolun bu dünyada gözəl işi var. Sən dediyin dostlara qurban olaraq işi var. Kiminsə arxasına baraq saxlayan onlar. Orxan puğu axtarır, puğu Orxan axtarır, indi dağda daşda. Puğu Orxan axtarır, indi dağda daşda. Səhər səhər canlını yuxu yuxu da başda. Mən həmin oğlandı ki, Orxan həmin oğlandı ki, yəni kibəri o yaşda çıxarlarla cınaq cınaq saxlayan oğlandı. Çıxarlarla cınaq cınaq saxlayan oğlandı. Səhər əsən TikTokda uyaq saxlayan oğlandı. Şirat mı bir tane onun üstüne?